Mən bu adamın Fərdovsi Bakı şəhəri, yaşayıram Bakı şəhərinin Ənənətə 15 ildir Respublika Bankı'nın işləyirdim. Həmişə də hər belə bir ayda 10 minə qədər mən hər ay pul verirdim. Yaxşı işləyirdim hər yerində. Baxırız dəfə vaxtı-vaxtında da aparıb pullarını ödəyirdim, qabaqcadan da ödəyirdim. Neçə dəfələrlə mənə mükafat verdilər, neçə dəfələrlə mənə təltif edirlər. Sən yaxşı işçisən, mən podarkılar verdilər. Axırıncı dəfə 2014-cü ildə, 7-ci ayın 11-də getdim müraciət edərdim, 30 min pul götdüm, Azərbaycan pulu. Götdüm, bunun müqabilində də evi qoydum girov. Evin adamları da hamısı qol çəkdi, razılıq verdi. Notarisi getdi, notarisi öyle razılıq verdiler. 9 ay mən vaxtı vaxtında ödədim pulları. Devalvasiya qədər. Devalvasiya da 15-ci ildə fevral ayında gördüm çətini çəkirəm. Abi də Bak bizi Perviz bugüne koydu. Avlat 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 da belirledi bizi. 20 bin cem vereceğimiz var idi. Bizim başımıza oyun açtı. Avlattı. Öz de boyunları diye ki səhv eləmişəm. Biz de deyirik səhv eləyirsən səhvini düzelt yine. Heç olmasa aşağı kursunu ödeyebildiğinde bu zamana kadar ödemiştik. Dedi yok dollardı 1000 dolarına geçirmezsiniz. Yoldaşım gitti baş ofise orada sözünü dedi. Orada Nizami müəllim var. Qayıtdı dedi ki buna sənin canını evini mən özüm alacağım əlavə. Bak belə hədə qorxu gəlirlər, bezdirirlər, bir de xəstə xəstə indi de gene çok ağır vəziyyətlərdir yoldaşım, indi de gene dincəltmirlər. İcraçı buradan zəng edir, evi boşalt, bunu Allah götürər mi? Mənim ne günahım var? 20 min manat cəmi məmura verəcəyim var, 20 mini 40 min elədilər. Həmən Pərviz 40 min elədi. Cəmi mənim 20 min, araşdırsınlar, baxsınlar, heç bir 20 şey manat. yalan demir. 20 min manat idi cəmi, bizim götürdüyümüz de manat idi. Evi de manatla qiymətləndirmişdilər. Allah'tı ne fırına açtı başımıza manatımızı dolar elədi. Dolar elədi, dolar da kalktı. Sonra da dedi köməli eləyəcəm sizə eləmədi. İndi də icraçı zəng eləyir, evi boşaldın. Bu xəstə ağır xəstə, çox ağırdır vəziyyəti. Hara getməliyəm, hara gedir bu yaşımda mən təzdən mən ev mi ala bilərəm? Hara getməliyəm mənim ne günahım var? İndi də dincəltmirlər gene. Stres olmaz, nerv olmaz. Gene icraçı zəng eləyir, evi boşalt. Bilmirəm ki, hara deyək, kime deyək, nə tələb eləyək. Bunu valla Allah götürməz belə şeyləri. Allah götürməz. Yəni günahsız idi. Günahım olsa mən heç onu vecim almadım. 6 ay bundan da bak getdim Pərviz müəllimin yanına. Dedim Pərviz müəllim, bu gücümüz nəyə çatır? Aydan aya keçirək. 200-300 nəyə gücümüz çatır? Dedim ki, yox, olmaz. Aya hiç olmazsa 1000 dolar keçirməlisiniz. Biz 1000 dolar aylık mı arayaq keçirək? Deməli, o qədər zəng elədilər, o qədər bezdirdilər, o qədər evimizə gəldilər, getdilər, axın bugünə qoydular. Biz bir ay yarım da balinsa deyilir, Semaşkada. Ağır infarkt keçirirdi. Ağır. 30%, 20% ürək bak belə işləyir. Onunla yaşayır. Onda günahı oldu. Hamısının günahkarı Pərviz müəllimdir. Qoymadı, az-az keçirsək, bu zamana keçirmişdik. Öz adına keçirir evi. 39 minə alıb bu cür evi. Geridən də hələ bir 40 min, 20-30 min yerə verməliyik. Gene vermeliyiz. İcraçı qoyur mu birisi, o birisi qoyur mu birisi, zəng edir. Hələ xəstədir, gene balinsada olan icraçı gene zəng edir, evi boşalt. Çıx, bu yaşda biz hara getməliyik? Hara, mən sizdən dollarım götürmüşəm. 20 min manat cəmi bizim ora verəcəyimiz var idi. 20 minimizi bizim 40 min dollar elədilər. 20 mini 40 min elədilər. Hamısını Pərviz elədi. Bak, belirlər. İndi də bu cür vəziyyətimiz çox ağırdır. Öz də bu cür xəstədir. Lap balin satında soruşa bilərsiniz. Harada nə qədər yatıb verirsiniz. Lap ağır infarkt. Ağır infarktır. Elə belə infarkt deyil. Bu halda gene zəng edirlər. Gene icraçı zəng edir ki, evi boşaldı. Belə şey olar, bu qatı gəzə bilmir. İşləyə bilmir.